Bir itkin elanını nəzərinizə çatdırım. Xaçmaz rayon sakini 32 yaşlı qadın az yaşlı qızı ilə birlikdə Qusarda itkin düşüb. Rima Talıbova cari ilin avqust ayının 25-də səhər saatlarında az yaşlı qızı ilə birlikdə Qusar rayonunun aşağı Ləgər kəndində yaşayan anasının evinə gedəcəyini bildirərək evdən çıxıb və Qusar rayonunda itkin düşüb. Rima Talıbovanın əlamətləri boyu 160 cm, orta bədən quruluşlu, şabaldı saçlı, gözlərinin rəngi qəhvəydi. Şəkildə gördüyünüz qadını tanıyanlardan və barəsində məlumatı olanlardan Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə, həmçinin Qusar rayon polis şöbəsinə 023 385 22 22 şəhər və 055 335 33 35 070 850 65 28 mobil nömrələrinə zəng vuraraq məlumat vermələri xahiş olunur.